Bugün vəziyyət elədir ki, bir heyvansevərin üstünə çox ağır yük düşür. Bizim işimiz sahibsiz heyvanları öz himayəmizə götürməkdir, onlara kömək eləməkdir. Ya insanlar tərəfdən şiddətə məruz qalırlar, xəsarət alırlar və yaxud yəni, təsadüf hallarda belə başlarına bir iş gəlir. Biz özümüzə borc bilirik ki, birləşək onları xilas eləyək. Çünki onların da yeri bu təbiətdir. Və onlar vəhşi təbiətin heyvanları deyil. Onlar meşədə yaşamırlar. Onlar yəni, öz ovlarını özləri tapmır. Sırf itlərlə bir şeylər onlara mütləq lazımdır insanın qayğısı, insanın köməyi. Onların ən çox ehtiyacı olan yəni, insanların ona dəstək olmalıdır. O vaxt atam bir dənə it küçədən sahiblənib gətirmişdi evə. O vaxtdan mən elə evdə o uşaq yaşlarımdan o itlə böyümüşəm. Belə yaranıb məndə itlərə, tək itlərə yox, pişiklərə, heyvanlara sevgi. Ondan sonra da belə mən elə öz həyatımda başlamışam itləri, pişikləri yemləməyə, tək öz itim yox. Sonra illər sonra o it belə oldu ki, yəni qocaldı, öldü və mənim yaşım artdı. Başladım itləri, pişikləri küçədə, məhlədə, harada gördüm, özümə borc bilirdim ki, onları yemləməyi. Bilirdim ki, onlar acdılar, onlara yemək verirdim, su verirdim. Sonradan yaş artdıqca, dərk elədikcə mən həm başladım təbiəti sevməyə, tək iti pişiyi yox, bütün heyvanları sevməyə. Və başladım fikirləşməyə ki, onların yaşamağa haqqı var. Yəni, necə biz, ən az biz qədər onlar da təbiətin ən əsas amillərindəndir. Viking. Ya bunlar imkan vermir ki mən Viking oynadım zaten. Çıx gəl bura Viking. Bu yaxınlarda bir iti xilas eləmişəm. Gecə saatlarında mənə xəbər elədilər ki, o iti döyüblər. İnsanlar tərəfindən it döyülüb. Bizim ölkədə belə bir şiddət var. İnsanlar heyvanlara qarşı çox aqressivdirlər. Bu səhv, çox səhv bir şeydir. Mən gedib iti xilas eləmişəm, onu döyüblər, ayağa dura bilmir. Çox pis bir vəziyyətdə onu gecə saatlarında tapmışam. Sonra qalmağa yer tapmışam bir neçə gün. Aparmışıq klinikaya, onun müalicələri falan. 10 gün özünə gələndən sonra, yəni bütün müalicələri gedəndən sonra o ayağa qalxıb. Həmin məşhur Viking budur. Viking. Viking. Mən məsəl üçün özüm qarşıyam heyvanların məhdud şəraitdə yaşamasına, öz təbiətlərindən alınıb yəni bir qəfəsdə yaşamağına, məsəl üçün quşların, balıqların akvariumda yaşamağına. Amma mən bugün evimdə heç özüm üçün əslində xoş olmayan bir mənzərədir ki, mən evdə akvarium saxlayıram, orada balıqlar, sonra qəfəsdə quşlarım var. Amma mən bunları məcbur xilas eləmişəm, çölə atmışdılar. Balıqları ümumiyyətlə demək olar öldürürdülər, küçüyə atırdılar akvarium qarşıq. Mən onları belə xilas eləmişəm. Quşlarımı yenə həmçinin çox pis bir şəraitə tərk eləyib getmişdilər, mən məcbur götürdüm. Və həmin bu cins balıqları olsun, quşları olsun, mən öz təbiətinə qaytara bilmirəm. Məsəl üçün, mən bir tutu quşunu buraxa bilmərəm təbiətə, o öləcək. Məsəl üçün, adi maşın vurur iti, sürür çıxır gedir. O qalır orada yaralı vəziyyətdə, bunu yenə biz götürməliyik, yəni biz heyvan sevərlər. Belə şiddətə məruz qalır, döyürlər, yenə biz götürməliyik. Və biz artıq, necə deyim, çatdırmırıq bunları. Nə qədər birləşsək də, birlik olsaq da, bir-birimizə dəstək olsaq da və bütün də heyvan sevərlər kömək eləsə də maddi mənəvi, biz çatdırmırıq, biz belə bir mübarizə aparırıq, hansı ki, heyvanlara zərrə qədər sevgisi olmayan insanlarla. Bu da bağlıdır bizim cəmiyyətdə səhv gedən marifləndirməklə, bir propaganda ilə. Belə yaradıblar ki, insanlar nifrət eləyir heyvanlara. Mənə tez yandı yataqlar. İstirahət eləmə olmur, başımı qoyursan, sonra qapı döyülür. Amma o da işimi gördü.
Mənim üçün heyvan sevərlik tək iti pişiyi sevmək, onlara yemək, su vermək və yaxud sığallamaq deyil. Mənim üçün heyvan sevərlik bütün heyvanlara, yəni yaşama hüququnu görməkdir. Yəni bunu anlamaqdır. Yəni fərq yoxdur. Vəhşi təbiətin heyvanları olsun və yaxud ev heyvanları olsun, sahibsiz heyvanlar olsun. Yəni mənim üçün hamısının yaşama hüququ, haqqı eynidir.